Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu günləri sizlərlə natural ədədlərdən ikinci bölmə, natural ədədlərin toplanması, çıxılması, vurulması və bölünməsinə aid olan bir suallara baxacağıq. Yəqin ki, bundan əvvəlki videoya baxmışsınız. Mütləq kanala abunə olursunuz. Davamlı videoların gəlməsini istəyirsinizsə, fikirləri bildirin. Bəyənin və paylaşın. Başlayaq birinci sualımızdan. Fikir verin, burada 57 hər ikisində varsa, 57-ni mötərəcə xaricinə çıxardırsan, qalır yerdə 38 plus 42 minus. Buradan nəyi çıxartmaq olar mötərəcə xaricinə? 37-ni çıxartdım. Qaldı birincidə 38 plus 42. Niyə plus? Minusu çıxardanda minus minus olur plus. İndi bu olur 57 vuraq 80, çıxaq 37 vuraq 80. İndi 80-i hər ikisindən çıxartsam, 57 çıxaq 37, 80 vuraq 20 eləyəcək 1600 B bəndi. İkinci sual buna bənzər sualdır. Nəyi çıxarda bilərim ikinci sualda? Birinci, hər tərəfdə 37 var. 37-ni çıxartdım. Qaldı 54 plus 46. Çıxaq. İkincidə 24 var. 24-ü çıxartdım. Qaldı 54 plus 46. Bu eləyir 37 vuraq 100. Çıxaq 24 vuraq 100. Hər ikisində 100 var. 100-ü çıxardanda 37 minus 24. Buradan qalır 100 vuraq 13. Yəni 1300. Y bəndi. Bölünəni 4 dəfə azaltdılar. Biz bilirik bölünən belə deyək də, A bölünsün B bərabər deyir qismətə. Bölünəni 4 dəfə azaltdılar. 4 dəfə azaltdıqda. Böləni necə dəyişmək lazımdır ki, qismət 3 dəfə artsın. Qismət 3 dəfə artsın. Yadda saxlayırsınız ki, bölünəni azaldanda qismət də azalır. Bölünənlə qismət düz mütənasibdir. Bölənlə qismət tərs mütənasibdir. Yəni, bunu mən azaldıramsa, bu da azalır. Əgər bunu azaldıramsa, bu çoxalır. Mahiyyət itibarilə qismətin 3 dəfə çoxalmağı üçün bunu 12 dəfə azaltmalıyam ki, böl 4 qismət bərabər olacaq. Elə bir qismət, bax, 4-də azalanı azaltdığı, bax, azalan nədir? Bu anı, yəni bölünəni azaltdığım üçün 4 dəfə, bu da 4 dəfə azalacaq. Böləni 12 dəfə azaltdığım üçün bu 12 dəfə çoxalacaq. 4-də bölüb 12-yə vurmaq olacaq. Qismət vuraq 3. Bu da olacaq elə 12 dəfə artırmaq. Yəni B bəndi. Daha doğrusu 12 dəfə biz nə edirik burada? Bölmüşük 12-yə. 12 dəfə azaltmaq A bəndi. İndi biz 12-yə bölmüşük. Cavab ona görə A bəndi oldu. Məlim, mən bunu tam tuta bilmədim. Buradan riyazi qayda ilə. Bu yaxşı, bunu belə izah edeyim sənə. Tutaq ki, belə birini deyirəm. 12 bölünsün. 12 bölünsün 24 bölünsün 12 bərabərdir 2-yə. Belə bir nəticəmiz var bizim. Adam mənə deyir ki, bölünəni 4 dəfə azaltdıqda, bölünəni 4 dəfə azaltsam, bunu 4 dəfə azaltsam neçə eləyəcək? Olacaq 6. Qismət 3 dəfə artsın. Qismət əvvəlcə 2 idi, indi 3 dəfə artsın oldu 6. 6-nı nəyə böləndə 6 eləyək? 1-ə. Əvvəlcə 12 idi, indi oldu 1. 12-ni 1 eləmək üçün 12 dəfə azaltmalıyam. 12 dəfə azaltmaq A bəndi. 4-cü suala baxaq. Fikir verin. 100-dən 99 çıxanda eləyir 1. 98-dən 97 çıxanda 1 eləyir. Normalda 1-dən 100-ə qədər 100 dənə ədəd var. 2-2 ayıram. Elə bir 100-ü 2-2 ayıram. 50 dənə qrup olur. Qrup. Qruplar bunlardır. 1, 2, 3. 50 dənə qrup var. Hər qrupun nəticəsi nədir? 1. Ona görə 50-ni 1-ə vurarsan, cavab alınacaq 50. 5-ci sual. 5-ci sualda görə nə deyir? Böləni 8 dəfə artırdıqda bölünəni necə dəyişmək lazımdır ki, bayaq kimi A bölək B bərabərdir qismət yazmışıq. Böləni 8 dəfə artırdıqda bizdə belə bir qayda var ki,
8 dəfə artsa bəyəxtdir ki, qismət 8 dəfə azalacaq, tərs mütənasibdir. İndi qismətin 3 dəfə artması üçün gəlir, mən bunu 24-də vuram ki, mahiyyət itibarilə qismət 3 dəfə artsın. 24-də vurmuşamsa, deməli bu bölünəni necə dəyişmək lazımdır? Burada bölünəni 24, qisməti 24-də vurmaq üçün, deməli bunu 24-də vurmalıyam ki, qismət 24-də vurulsun. Deməli buradan belə çıxır ki, 24 dəfə artırmaq olacaq A bəndi. Və ya ədəd qoymaqla baxaq. Əvvəlcə tutaq ki, tutaq ki 5 bölək 1 bərabər idi 5-ə. 8 dəfə bunu artırsam olacaq neçə? 8 dəfə bunu artırsam olacaq 8. 1-i 8 dəfə artıranda böləni deyir. Qismət 3 dəfə artsın. Qismət 5 idi, 3 dəfə artsa olacaq 15. Nəyi 8-ə böləndə 15 edir? 120-ni. 120-ni 8-ə böləndə 15. Deməli bu bölünən 5 idi, indi olmalıdır 120. Neçə dəfə artıb? 120-ni 5-ə bölürəm 24 dəfə. 6-cı suala baxırıq. Toğrul Arif'in 5 il sonraki yaşları cəmi 29 olacaq. Toğrul Arif'in 5 ildən sonra hərəsi 5-5 böyüyəcək. Cəmləri 29 olacaq. Onların indiki yaşları cəmi. Toğrul plus Arif plus 10 bərabər 29. Toğrul plus Arif bərabər 19. İndi onların yaşları cəmi neçədir? 19. 7-yə baxıram. 3 ildən sonra Anarla Kənanın yaşları cəmi. Anarla Kənan indi verilib. 3 ildən sonra hərəsi 3 yaş böyüyəcək. Yaşları cəmdir 23 olacaq. Anar, Kənan, üstə gərək 6 bərabər 23. Anar, Kənan bərabərdir 17-yə. 8. Azalan komponentlər çıxılan fərq yazdıq bura. Deyir ki, fərq azalandan 147 vahid kiçikdir. X-dirsa, azalan olur 147 vahid bundan böyük. Fərq həqiqətən də 147 vahid bundan kiçik oldu. Çıxılanı tapın. X plus 147-dən gələk 147 çıxan ki, X-a bərabər olsun. Deməli, çıxılan nə imiş? 147. 9. Rəqəmləri müxtəlif olan 4 rəqəmli ədədlərdən ən böyüyü ilə ən kiçiyinin fərqini tapın. Rəqəmləri müxtəlif olan 4 rəqəmlə də 9, 8, 7, 6. Ən böyüyü budur. Ən kiçik 1, 0, 2, 3. Fərqini tapın. 3, 5, 8, 8. 8853 A bəndi. Baxaq indi 10-cu suala. 1, 3, 5, 19-a qədər ədədlərin cəmi A-ya bərabərdir. Burada isə var 2221. Bunu yazıram 2220 plus 1. Sonra yazıram 2220 digərini plus 3. Bunu yazıram 2220 plus 5 nöqtələr. Axırıncısını yazıram 2220, hamısı 2220-dir, plus 19. Məndən bunu istəyir. Burada 1 var, 3 var, 5 var, 19. 1-i 3-dən 19-a qədər ədədlərin cəmləyə bərabərdir, A-ya. Deməli, 1, 3, 5, 19-un qiyməti A-dır. 220-dən 1 dənə, 2 dənə, 3 dənə, neçə dənə var? Sayın bilmək istəyirəmsə, elə bir bax burada neçə dənə hədd varsa, çünki hamısından 1 alınır, 3 alınır, 5 alınır. 1-dən elə bir ki, 19-a qədər ədədlərin sayını tapmaq istəyirəm. 1-dən 19-a qədər sayı tapanda yadda saxlayın. Axırıncıdan birincini çıxırsam neçə artır? 1, 3, 5, 2 iş artdığı üçün 2-yə bölürük, plus 1. Məlum, bunu silsilə keçmədiyi üçün belə yoluna deyirəm. Sayı tapmaq üçün axırıncıdan birincini çıxarsam, 2-2 artdığı üçün 2-yə böləsəm, plus 1. Silsilədən gəlir bunu. 19-dan 1 çıxanda 18, 18-i 2-yə böləndə 9, 9-un üstündə 1, 10. Deməli, 10 dənə ədədimiz var. 10 dənə dediğimiz varsa 10 dənə 220 var deməkdir. 10 dənə 220. Bu da alınır 22200 plus A. 22200 plus A. Yəni C bəndi. 11 bənzər sualdır. Fikir verin.
233 yazıram. 230 plus 3. Məqsədim bu 3, 7, 11'in yuxarıdakının alınmağıdır. Sonra 237'in yazıram. 230 plus 7. Mahiyyət etibarıyla 200 axıncısının 30 plus 27 yazmaq olar. 230 plus 27. İndi 3, 7, axıncı 27, 3, 7, 27'ye kadar A'dır. A üstündür. 230'dan görə neçidən A var? 3'dən 27'ye kadar ədədlərdir. Sayın tapmaq üçün axıncıdan birincini çıxıram. Neçini çağırtır? 4, 4. 4'ə bölürəm. Plus 1. Bu eləyir 24, 6, 1. 7 dənə. Belə çıxır ki, 7 dənə 230 alınacaq. 230'u vuracağım 7'ye. 1610. Olacaq 1610 plus A. Yəni B bəndi. Keçək 12-ci suala. 2 natural ədədin cəmi 474'dür. Onlardan birinin axırıncı rəqəmi 1'dir. Elə bir 1'e olsun A, B, 1. Şərtdə deyir 1 sonuncu rəqəmi 1'dir. Bu deyir 1 silsək, 1 silsək nə qalır? A, B. Bunları alt-alta toplasam deyir 474'e bərabərdir. Görün nə gözəl asan təhlil olacaq. 1 ilə nəyin cəmi 4 edir? 3'ün. B oldu 3. 3 ilə nəyin cəmi 7 edir? 4'ün. A oldu 4. Deməli, bu ədədlərin fərqini tapın. 1'i oldu 431, 1'i oldu 43. Bunların fərqini istəyir. 431 çıxaq 43. 388. C bəndi. Buna aid görə yenə var mı? Var. 13 buna aiddir. Birində deyirəm. 2 natural ədədinin cəmi 465-dir. Onlardan birinin axırıncı rəqəmi 3-dür. A, B, 3. Axırıncı rəqəmi 3-dür. Bu 3'ü silsək digəri alınır. 3'ü siləndə alındı A, B. Alt-alta cəmləri nəyə bərabər? 465'ə. 3'dən nəyin cəm 5 edir? 2'nin. B oldu 2. 2 ilə nəyin cəm 6 edir? 4'ün. A oldu 4. Deməli, biri 423'dür, biri də 42'dir. Bunların fərqini istəyir. 423'dən 42'nin fərqi edəcək 381. A bəndi. 14. Ardıcıl 100 natural ədədin ən kiçiyi və ən böyüyünün cəmi 559'a bərabər olarsa, bu ədədlərin ən kiçiyini tapın. Məsələn, ardıcıl 2 ədədindən x, x plus 1. Birində denən x plus 3, 2. Fikir verin, biri ən balacısı olsun x, 100 dənə ədəd olduğu üçün axırıncısı olacaq x plus 99. Üçüncüyə bax, bu neçəncidir? Üçüncü. Bir vahid elə bir əsgi orada, bu ikinci. Bu olub x plus 1. Üçüncü olduğu için x plus 2. Yüzüncü olacaq. Biri ən kiçik bu olacaq. Ən böyük bu. Bunların cəmi deyir. Bərabərdir 559'a. 2x plus 99 bərabər 559'a. 2x bərabərdir 460'a. X bərabərdir 230'a. 230'a. Bu ədədlərin kiçiyini tapın. Oldu 230 C bəndir x. 15. Ən böyük 4 rəqəmli natural ədədlə. Ən böyük 4 rəqəmli natural ədəd 9999 ədədlə. Ən böyük 2 rəqəmli natural ədədin fərqi. Ən böyük 2 rəqəmli ədəd 99. Fərqi. Bunların fərqi eləyib 9900. Belə bir şey aldım. Fərqi. Ən böyük 1 rəqəmli natural ədəddən. Ən böyük 1 rəqəmli natural ədəd 9-dan neçə dəfə böyükdür? 1100. C bəndi. Bəsit. 16. Ən böyük 5 rəqəmli natural ədəd. 1, 2, 3, 4, 5 dənə rəqəm oldu. 9 hamısı. Ən böyük 2 rəqəmli natural ədədin fərqi. 99 çıxsam 9, 9, 9, 0, 0. Ən böyük 1 rəqəmli ədəddən bayaqçı kimi 1, 1, 1, 0, 0. 11100. D bəndi. 17. Bu babat sualdır. Diqqətlə qulaq asar. Bunu biraz yavaş izah edəcəm. Cəmi 2500 olan 2 natural ədəddən birinin sonuna 7 rəqəmini əlavə edib. Birinin sonuna 7 rəqəmi əlavə edib. Hələ etməyiblər də. Yəni 7 yoxdur. Digərinin sonuna 6 rəqəmini sildikdə. Deməli, digərinin sonunda mütləq 6 var ki, 6-nı siləndə digərinə isə 7-ni əlavə edəndə deyib bərabər olacaqlar. Gəl belə deyək də. Ədədin əvvəlləri, bu biri 4 rəqəmli olsun, biri 2 rəqəmli. Məli, niyə 4 rəqəmli, 2 rəqəmli? Çünki cəmin 2500 olmağı üçün
Bəsən B əxlaqı 465 olanda 3 rəqəmli götürürdüm. İndi 4 rəqəmli olmağını istəyirəmsə, ədədlərdən birini 4 rəqəmli götürək. Biri 4 rəqəmli olsun. O zaman biri 4 rəqəmli olsa, deyir ki, birinin sonu 6 rəqəmini silsək, böyükdən siləndə kiçiyə bərabər olar. Deməli, böyüyün 4 rəqəmli ədədin arxasında 6 var imiş. Mən deyirəm, burasında 7 var. Bilirsən niyə? 6-nı siləndə, burada isə 7 əlavə edilir, bərabər olurlar. Bax, xət-xət 7, xət-xət 7. Əvvəllərində nə yazar? AB yazar da bilmirəmsə. Deməli, ədədlərdən biri belə imiş. AB 7, 6, digəri AB imiş. Şərtdə deyir ki, birindən 6-nı sil, digərinə 7 əlavə elə, həqiqətən görürsən, bərabər olacaqlar. Deməli, əvvəlcə orijinal vəziyyəti belədir, bax. 7-ni hələ qaytarıram bir yerə, yoxdur. 6 belədir. Deməli, biri belədir. AB 7, 6, AB-nin cəmi bərabər deyir 2500-ə. İndi, 6 ilə nəyin cəmi 0 eləyər? 4-ün, B oldu 4. 7 ilə, burada 1 yadda var ya da axı, 7-nin üstünə 1, 8, 8 ilə 2-nin cəmi 10 eləyər. Bir yadda 4-ün üstündən 1, 5, anımız 2-dir. Ədədlərdən biri oldu 2476, digəri isə oldu 24. Həmin natural ədədlərin kiçiyinin, yəni 24-ün rəqəmləri cəmi edir 6. Keçək 18-ə. 2 arcıl cüt natural ədədin cəmi 66 olarsa, bu ədədlərdən böyüyünü tapın. Arcıl cüt ədəd demir, biri 2M isə, digəri 2M plus 2-dir. Cəmləri 66-ya. 4M bərabər 64, M bərabər 16. Bu ədədlərdən böyüyü deyir. 2 vura 16 plus 2 eləyəcək 34. 34. 19. AB natural ədədlər deyir. A'nın ala biləcək qiymətlərin sayını tapın deyir bizə. A vura B plus 3B bərabər 20 deyil. B'ni çıxardaram buradan. Qalır A plus 3 bərabər 20-yə. Buradan B bərabər deyir, 20 bölünsün A plus 3-ə. Natural olmağını istəyirik. Deməli, burada elə ədədlərə bölmək lazımdır ki, məsələn, 20-yə bölünən nə var? 4 var, 5 var, məlum 1, 2, 4, 5, 10, 20 var. Amma A plus 3 1 ola bilməz. Niyə? A gərək A plus 3-ün 1 olmaq üçün A gərək mənfi 2 olan. Natural deyil axı. 1 ola bilməz, 2 ola bilməz. A plus 3, 4 ola bilərmi? A plus 3, 4 ola bilər. Bəli. O zaman A bərabər 1. A plus 3, 4 olsa, elə bir 20-ni 4-də bölündə 5 ilə ödəyəcək. 5 ola bilərmi A plus 3? Əlbəttə ki, A plus 3, A da bərabər olacaq 2-yə ödəyəcək. 10 ola bilərmi? Bəli. A bərabər olacaq 7-yə. Digəri A plus 3 bərabər 20, A bərabər 17. O zaman belə çıxır ki, 1, 2, 7, 17 olduğu üçün 4 dənə oldu. 20-də yenə B-ni çıxardaram. Qalır A plus 4 bərabərdir 18-ə. B bərabərdir 18 bölünsün A plus 4. İndi 18-ə bölünən 1 var, 2 var, 3 var, 6 var, 9 var, 18 var. A plus 4 1 ola bilərmi? Xeyr. Çünki A plus 4 bərabər 1, A bərabər mənfi 3 ola bilməz. 2 ola bilməz, 3 ola bilməz. A plus 4, 6 ola bilərmi? Bəli, A bərabər 2-yə ödədi. A plus 4, 9 ola bilərmi? A bərabər 5 ödədi. A plus B bərabərdir 18, daha doğrusu A plus 4 bərabər 18, A bərabər 14 ödədi mi? Bəli. O zaman burada belə çıxır ki, 2, 5, 14. 3 dənə qiymət tapdım. 21. Sualda bizə deyir ki, mağazada kiçik, orta və böyük ölçülü akvariumlar var. Hər biri kiçik akvariumda 2, orta akvariumda 4, böyük akvariumda isə 6 balıq var. Bütün akvariumların sayı 60 olarsa, mağazada ən çox neçə akvarium ola bilər? Bütün balıqların sayı 60 olarsa. Akvariumlar belədir, bax. Kiçik, orta və böyük. Kiçik akvariumların hərəsində 2 balıq var. 2 vuraq kiçik. Orta akvariumlarda 4 balıq var. 4 vuraq orta. Üstə gələk böyüklərdə isə 6 balıq var. 6 vuraq B. Bərabər cəmi 60 balıq var. Mağazda ən çox neçə akvarium ola bilər? Belə deyim də sizə. Bir dənə böyük akvarium var. İçinə 60 dənə balıq qoyaram. Mağazda neçə akvarium var? Bir dənə akvarium var. Amma burada 60 balıq akvarium yoxdur. Belə çıxır ki,
akvaryumun sayını az istəyirəmsə, böyük akvaryum götürürəm. Bir dənə böyük götürsəm, sayı az olacaq. Əgər sayının çox olmaq istəyirəmsə, balaca akvaryum götürməliyəm. Məsələn, balaca akvaryum götürürəm, bir dənə balıq tutam. O zaman bizə 60 dənə akvaryum lazım olacaqdır. Amma buradakı akvaryumlarımız isə 2 balıqlıq, 4 balıqlıq, 6 balıqlıqdır. İndi, bütün balıqların sayı 60 olarsa, mağazda ən çox neçə akvaryum ola biləri soruşur bizdən. Gəl belə deyim sənə. Bir dənə bundan olsa, bu akvaryumdan, bir dənə bu akvaryumdan, böyük akvaryumların sayını az götürürəm ki, 2 vuraq kiçik akvaryum, üstə gərək 4, üstə gərək 6 bərabərdir 60-a, 2 kiçik bərabərdir 60-dan elə bir 10-u çıxsam 50, kiçik bərabər 25, kiçik akvaryumların sayı 25 olar, ortanın sayını 1 götürürəm, digərinin sayını 1. O zaman olacaq belə 25 plus 1 plus 1, 27 akvaryum. Buradan nə başa düşdün? Buradan başa düşdün ki, akvaryumun sayını çox istəyirəmsə, kiçik akvaryumun sayını çox götürməliyəm ki, sayıları çox olsun. A, B, C natural ədədlərdir. A vuraq B-ni verib bizə 23, B vuraq C-ni verib bizə 11. Fikir verin, 23 nə ilə nəyin hasilidir? 1 ilə 23-ün. Biri 1 olsa, biri 23 olmalıdır. Nə bildim mənim 1 23 deyil, tamam onu da yazdım. İndi burada 1 ilə 11-dir, düzdür mü? 1 ilə 11, 11 ilə 1. B burada nəyi göstərir? İkisində də eyni olmalıdır, 1-i. Deməli, belə olacaq. B ikisində də 1 olmalıdır. A 23 oldu, B 1 oldu, C 11 oldu. Bu asan sual oldu biraz. 35. Bu neçinci sual idi? 22. sual idi 35. 23 də buna bənzər sualdır. A vuraq B bərabər 19, B vuraq C bərabər 7. İndi 19 sadədə olduğu üçün B ikisində də var deyə 1 yazacağım. 19 yazacağım, 7 yazacağım. A 19, B 1, C 7. Olacaq 27. Keçək 24-ə. Verilənləri yazıram. 7 Y bərabərdir 8 Z. X bərabərdir 2 Z. Ən az olsun deyil. Ən az ödəməsi üçün bunu keçən dərsdə dedik ki, bunlar tərsin olmalıdır. 8, 7. 8, 7. Z-də nə dedim? 7. X bərabərdir 2 vuraq 7 olduğu üçün 14. Deməli, X-imiz oldu 14. Y-imiz oldu 8. Digəri 7. Cəmlərin soruşu eləyəcək 29. 24-də oldu 29. Keçək məsələn 5-ci sual, 25-ci suala. 25-də belə verib. 4 Y bərabər 7 Z. X bərabər 3 Z. Bunun tərsinə 7 ilə 4 deyək. Z-də 4 dediğim üçün 3 vuraq 4 neçə olacaq? 12. X oldu 12, Y oldu 7, Z oldu 4. Bunların cəmləri olacaq. Cəmləri olacaq bunların 23. 25-də oldu 23. Üç arzın natural ədədin cəmi 63-dür. Bu ədədlərin ən kiçik ilə ən böyüyün hasilini tapın. Üç arzın ədəd isə n, n plus 1, n plus 2. Bunların cəmi 63-dür. Qısa üsulları var bunun. Burası da qaydalar. 3n plus 3. Çox da sizə lazım deyil deyə demirəm. 63. 3n bərabərdir 21. Daha doğrusu 60. N bərabərdir 20. N 20 oldu. Digəri 21, 22. Kiçiklə böyüğün hasılı istədiyin gibi olacaq 440. 26 oldu 440. Mənim qısa necə olardı? 3 ədəd var. Kiçik, orta, böyük. Bunların cəmləri 63-dür. 63-ü 3-ə böləndə 21 ortadakı olur. Bundan əvvəlki 21, bundan sonraki 22-dir. Belə də yazmaq olar. 27. ABC natural ədədləri üçün A bərabərdir B bölə 7, 2, C. Olarsa ABC-nin ən kiçik qiymətini tapın deyir. Bax, C-yə mən ən kiçik nə deyə bilərəm? C-yə 1 desəm, C-yə 1 desəm. Düzdür mü? C-yə 1 desəm.
ABC natural ədədləri üçün ABC hasilinin ən kiçik qiymətini tapın deyir bizə. Bura 1 dediyim. Mən bura 1 deyəndə bunu 2-ni 1-ə vuranda keçirik 2. Məcburam A-nın qiyməti 2 olsun. Məcburam B-yə 14 qoyam ki 14-ü 7-yə böləndə 2. Hamısı bir-birinə bərabər olacaq. 2, 2, 2. C-yə 1 dedim, A-yə 2 dedim, B-yə 14. Bunların hasilini deyib olacaq 28 ən az. 28-ə baxaq. A bərabərdir B bölək 5 bərabər 3C-yə. Ən az olmaq üçün C-yə 1 desəm eləyir 3. Bu 3. Buna da 15 deməliyəm ki olsun 3. A'ya 3 dedim, B'yi 15, C'ye 1. Hasilləri olacaq 45. 29. 2 rəqəmli ədədin əvvəlinə və sonuna 2 rəqəmi artırdılar. 2 rəqəmli ədəd AB idi. Əvvəlinə və sonuna 2 rəqəmi artırdılar. Alınan 4 rəqəmli ədəd verilən ədəddən, əvvəlcə verilən ədəd neçəydi? AB'dən 32 dəfə böyükdür. Həmin 2 rəqəmli ədədi tapın. Bunu 10A plus formada açmaq olar da 100, 1000 belə açmaq olar. Mən bunu daha qısa bir şey fikirləşirəm. Bax, təklik olunur 100-lük, 1000-lik. 2000 üstə gələk. Bunu birbaşa yazıram ki, 10 dənə AB. Normalda bu elə bir 100A, 10B deyildi. Bunu açıram 10B, AB. Üstə gələk 2 kimi. Bərabərdir 32AB-yə. Bu eləyir. 10 AB'ni keçirsəm 22 AB bərabər 2002-yə, AB bərabərdir 2002-ni 22-yə bölsəm eləyəcək 91. 29-un sualının cavabı olacaq 91. Mənim o 10 AB'ni başa düşmədim. Niyə 10 AB yazdınız? Ha, bunu necə aça bilərdim? 100 A 2000-dən sonra yazacaqdım 100 A plus 10 B. Onu çıxartma ötərəcək xaricinə qalır. Buradan 10A plus B ilə bu 10AB deməkdir. Bu AB olduğu üçün qabağında da 10 var, 10AB. Məsələn, 30-a bax. 30-u da o üstündən yazmaq olar. 2 rəqəmli ədədin əvvəlinə və sonuna 1 yazaq. Yazdıq. Alınan ədəd 4 rəqəmli ədəd əvvəlkinə 21 dəfə böyük olacaq. Əvvəlki AB-dən 21 dəfə böyük olacaq. Bunu açıq təklik onluğu yüzü 1000-lik. 1000. Üstə gələk təklik onluq yazdıq 10 AB, ikisini bütöv yazıram. Plus 1 bərabər 21 AB. Buradan olacaq 11 AB bərabərdir 1001. AB bərabərdir 91. Eyni sol. 31. Hələ bu qədər sürətdən danışıram. Bir sualı bir dəqiqədən tez işləsəm belə 27 dəqiqə artıq vaxtımız, 28 dəqiqə vaxtımız gedib. 50 manat pulu olan Akif 1-i 3 manatdan ən çox neçə kitab ala bilər? Onun qalan pulu 7 manatdan az olmasın. 50 manatı var. 7 manatı ayırsam 3 manatdan cürəb alacaq. 7-ni ayırsam 43. 7 manatdan az pul qalmasın. Sən deyilər ki, ən minimum 7 manatın qalsın. 43. 43 7-yə 3-ə bölünürmü corab almaq üçün? Xeyr. 50-dən 8 manat çıxacam. Olacaq 42. 42 manatdasa bunu 3-ə bölsəm eləyəcək 14 corab. Deməli, bu neçə corab ala bilər? 14. Tutaq ki, 32. 40 manat pulu var. 5 manatdan az pul qalmasın. Minimum 5 manat qalanda nə qədər pul xərcləyə bilər? 35. 2 manatdan corab alsa 2-yə bölünmür. Deməli, bu ola bilməz. 6 manatı qalsın. Ən az 5 manat qalsın deyilsə, deməli, 6 manatı da qala bilər. 34. 2 manatlıq corablardan neçisini ala bilər? 17-sini. Kitab deyir. Mən də corab tutuzdurmuşam. Kitab deyir burada. Kitab əşv olsun. 2 manatı kitab olaraq. 34, 2 manat olsun, corab olar. 17. 33. Buradan 22 ilə 58-i ixtisar eləsəm 2-yə qalacaq. 11 vuraq 4x minus 3 bərabərdir 29 vuraq 3y plus 2-yə. Bunların bir-birinə bərabər, bax, qarşılıq, bu da 11 ilə 29 qarşılıqlı sadədir. Bunlar da şərtli verib bir-birindən qarşılıqlı sadədir. Ödəməsi üçün yadda saxlayın, ancaq və ancaq bunların tərsi. 11 ilə 29 deyil, tərsinə 29 ilə 11 yazırsan.
4x minus 3 29'a, 4x 32'ye, x beraber 8'e. 3y plus 2 11'e, 3y 9'a, y beraber 3'e. 8 bura 3 neçə olacaq? 24. Keçək 34-cü suala. Yenə ixtisar edirəm 2'ye. Qalacaq 29 vuraq 5 qız minus 4 bərabərdir 11 vuraq 3 yıqırıq plus 2. Ödəməsi üçün dediyi qarşılıqla sadədirsə bunların tərsi 11 ilə 29, 5 qız minus 4 11, 5 qız 15, x bərabər 3'ə. 3 yıqırıq bərabərdir buradan plus 2 29'a, 3 yıqırıq 27'ye, yıqırıq da bərabərdir 9'a. 1'i 3, 1'i 9. Bunların hasılını istəyib olacaq 27. Bu qədər dostlar. Sağ olun, salamat qalın. Növbəti izahlarda görüşənədək.